eşkinlə atəşə dön, nifrətinlə buza dön. El yolunda günə dön, aya dön qunduzadın. Yaxşılığı əzəldən adət etsən özünə, yaxşılıq var hər yandan qapaqça üzünə. Bəşər bədii fikrinin nadir hadisəsi olan Nizami yaradıcılığı 8 əsırdan artıqdır ki, xalqımızın mənəviyyatının ayrylma səsinə çevrilmişdir. Böyük sənətkarın bütün həyatı və zəngin ədəbi fəaliyyəti həmin dövrdə təkcə Azərbaycanın və Qafqazın ən iri şəhəri deyil, eyni zamanda Yaxın və Orta Şərqin mühüm mədəniyyət mərkəzi kimi tanınmış Gəncə ilə bağlıdır. Şair ömrü boyu burada yaşayıb yaratmış və dünya poeziyasına bir-birindən dəyərli söz sənəti inciləri bəxş etmişdir. Nizami Gəncəvi ümumi bəşəri mahiyyət daşıyan, əzəsskar poetik dərəyə malik yaradıcılığı ilə şərq bədii təfəkkürünü elmi fəlsəfi fikirlərlə zənginləşdirmiş və şeiriyyəti görünməmiş yükşəklərə qaldırmışdır. Müasir dünyada hər bir xalqın özünə məxsus bir yer tutması onun dahi şəxsiyyətlərin adeli bağlıdır. Böyük düşüncə Zami Cənzəbini bizdən əsrlər ayırsa da onun bədii estetik ideyaları dərin xalqlıyı vətənpərvərlik və beynəlxalqçılığı xalqımıza məhəbbətlə dolup-oymaları indi də hər kəs üçün müasirdir, doğrudur.